Kürdəmirdə dəhşətli olay. İki qız övladını ananın əlindən alıb, ardınca Elmiranı evdən qovdular. Uşaqların atası əlindən alıb. Ona qarşı atılan addım hər kəsin qəzəbinə səbəb olacaq. İki ildi qızlarını görməyən ana birbaşa efirdə nələri etiraf edəcək? Bir övladına özü baxır, digərinin üzünə həsrət qalıb. Şok, İlham bəyin üzləşdiyi olaya bu qədər də olmaz deyəcəksiniz. Oğlum mənim yanımdadır, qızım anasının yanındadır. Sabah saat 12:00-da Amil Xəlilin araşdırmasında Gəl Danışda mütləq izləyin.